Masallı rayon məhkəməsində toyundan sonra 16 yaşlı gəlini öldürməkdə şübhəli bilinərək saxlanılan İman Məmmədov barəsində həbs qətimkan tədbirinin seçilməsi ilə bağlı istintaq orqanının verdiyi təqdimata baxılıb. Masallı rayon prokurorluğundan verilən məlumata görə istintaq orqanının verdiyi təqdimat təmin edilib. Belə ki, məhkəmə İmam Məmmədov barəsində həbs qətimkan tədbiri seçib. Qeyd edək ki, rəsmi məlumata əsasən yanvarın 29-da Masallı rayonu 2001-ci il təvəllüdlü Xoşçobanlı kənd sakini İmam Məmmədov 2 həftə əvvəl evləndiyi 2003-cü il təvəllüdlü Fatimə Qəmbərovanı yaşadıqları evdə şəxsi münasibətlər zəmində yaranmış mübahisə zamanı əlləri ilə boğaraq öldürüb. Faktla bağlı rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Hörmətli seçicilər, xalqımın dəyərli insanları. Mən Rəhimov Elçin Akifoğlu 29 saylı Səbai Seçki İdarəsinə sizin namizədinizəm. Sizlərdən biri olaraq haqqınızı qorumaq mənim vətəndaşlıq borcumdur. Gəlin əl-ələ verib gələcəyimizə sahib çıxaq.